İsviçrə Konfederasiyası və Lixtenştein knyazlığında koronavirusa yoluxma halları aprel ayından bəri ən yüksək həddə çatıb və son bir sutka ərzində 282 yeni yoluxma fakti qeydə alınıb. Bir qaz publikası istinadən xəbər verir ki, İsviçrənin səhiyyə naziri Alin Persit vəziyyətin nəzarətdən çıxa biləcəyinə dair xəbərdarlıq edib. O bildirib ki, sosial məsafə və karantin qaydalarına müntəzəm əməl etmək çətin olsa da, əhalinin hökumətin pandemiya ilə əlaqədar tətbiq etdiyi qaydalara riayət etməlidir. Artıq ölkənin bir sıra kantonlarında ticarət obyektlərində maskadan istifadə öhdəliyi qüvvəyə minib. Avqustun 27-sindən isə bu qayda ölkənin ən çox əhaliyə malik Sürüx kantonunda da tətbiq olunacaq. İndiyədək İsveçrədə koronavirusa yolxanların sayı 40 min nəfərə yaxın olub. Virusla əlaqədar ölənlərin sayı isə 1700 nəfərə çatıb. Virus daşıyıcıları isə təmasda olduqlarına görə 10 min nəfər, riskli bölgələrdən İsveçrəyə geri döndüklərinə görə isə 15 min nəfər karantinə alınıb.